Salam, Bakı şəhəri Xətahi rayonu 24 saylı məktəbinin fizika müəllimi Bağırova Aynürə. Bugünkü dərsimizin mövzusu gərginlik və onun ölçülməsidir. Bilirsiniz ki, qapalı dövrədə elektrik cərəyanı iş görə bilər. Məsələn, mühərriki hərəkətə gətirər. Elektrik plitələrini, ütünü qızdırar. Cərəyanın işinə əsasən onun gücü haqqında fikir söyləmək olar. Baxılan müddətdə cərəyan işlədici üzərində çox iş görmüşdürsə, deməli cərəyan güclü cərəyandır. Elektrik cərəyanının gücü nədən asılıdır? Güc cərəyan şiddətindən asılıdır. Əvvəlki dərsdən öyrəndiniz ki, dövrədəki cərəyan şiddəti çox olduqca onun təsiri intensiv olur. O çox iş görür və deməli gücü də çoxdur. Lakin cərəyanın gücü elektrik gərginliyi və ya sadəcə olaraq gərginlik yadanan fiziki kəmiyyətdən də asılıdır. Təcrübəyə müraciət edək. Şəkil 1-də cib fənərinin lampası qoşulmuş elektrik dövrəsi təsvir edilmişdir. Burada cərəyan mənbəyi akkumulyatordur. Şəkil 2-də isə başqa bir dövrə göstərilmişdir. Burada cərəyan mənbəyi şəhər işıqlanma şəbəkəsidir və evi işıqlandırmaq üçün işlədilən lampa bu şəbəkəyə qoşulmuşdur. Bu dövrələrə birləşdirən ampermetrlər eyni cərəyan şiddəti göstərir. Lakin şəhər şəbəkəsinə birləşdirilən lampa cib fənəri lampasına nisbətən daha çox istilik və işıq verir. Deməli, cərəyan şiddətinin eyni qiymətlərində bu iki lampadakı güc müxtəlif olur. Bu, onunla izah olunur ki, lampalardakı gərginliklər müxtəlifdir. Şəhər şəbəkəsinə birləşdirilmiş lampadakı gərginlik cib fənəri lampasındakı gərginlikdən çoxdur. Dövrə açıq olduqda gərginlik cərəyan mənbəyinin qütüblərində olur. Cərəyan mənbəyi dövrəyə daxil olduqda dövrənin müxtəlif hissələrində gərginlik yaranır və bu da dövrədəki cərəyanı yaradır. Artıq bilirsiniz ki, cərəyanın mövcud olması üçün dövrədə elektrik sahəsi olmalıdır. Gərginliyin mövcud olması elektrik sahəsinin mövcudluğu deməkdir. Gərginlik varsa, elektrik sahəsi var və naqildə cərəyan olacaq. Gərginlik fiziki kəmiyyətdir. Vahid yükü elektrik sahəsinin iki nöqtəsi arasında hərəkət etdirmək üçün elektrik sahəsinin gördüyü işlə müəyyən olunur. Elektrik gərginliyi U hərfi ilə işarə olunur. Elektrik gərginliyinə belə bir tərif vermək olar. Elektrik gərginliyi elektrik sahəsinin iki nöqtəsi arasında yükün yerdəyişməsi zamanı görülən işin həmin yükün miqdarına nisbətlə bərabər fiziki kəmiyyətdir. Gərginliyin düsturu U bərabərdir A bölünsün Q. Burada U gərginlik, Q elektrik yükü, A elektrik yükünü dövrənin ixtiyarı iki nöqtəsi arasında hərəkət etdirmək üçün elektrik qüvvəsinin gördüyü işdir. Gərginliyin ölçü vahidi onun düsturuna əsasən müəyyən olunur. Modulda U bərabərdir, modulda A bölünsün, modulda Q. İşin vahidi 1 joule, elektrik yükünün vahidi 1 kulondursa, gərginliyin vahidi 1 joule bölünsün kulon. Bu isə qısaca olaraq 1 volt adlandırılır. Beləliklə, gərginliyin beynəlxalq sistemdə vahidi 1 voltdur. 1 volta belə tərif vermək olar. 1 volt elektrik sahəsinin elə iki nöqtəsi arasındakı gərginliyə deyilir ki, 1 kulon yük bu nöqtələr arasında yerini dəyişdikdə elektrik qüvvələri 1 joule iş görsün. Gərginliyin düsturundan göründüyü kimi, elektrik sahəsində yükün iki nöqtəsi arasında yer dəyişməsi zamanı görülən iş yükün miqdarı ilə bu nöqtələr arasındakı elektrik gərginliyinin hasilinə bərabərdir. A bərabərdir, Q vurulsun U. İndi isə elektrik dövrələrində gərginliyin ölçülməsindən danışaq. Gərginlik voltmetrlə ölçülür. Fizika kabinetində iki növ voltmetrdən istifadə olunur. Laboratoriya voltmetri, nümayiş voltmetri. Voltmetr şkalasında V hərfi olur. Voltmetr sxemlərdə içərisində V hərfi olan dairə ilə işarə edilir. Dövrənin hansı nöqtələri arasında gərginliyi ölçmək lazımdırsa, voltmetrin sıxacları da həmin nöqtələrə birləşdirilir. Məsələn, lampadakı gərginliyi ölçmək lazımdırsa, voltmetr bu lampanın sıxacılarına birləşdirilir. Əgər dövrədəki elektrik zəngindəki gərginliyi təyin etmək lazımdırsa, bu halda voltmetr elektrik zənginin sıxacılarına birləşdirilir. Cərəyan mənbəyindəki gərginliyi ölçmək üçün isə voltmetri onun qütblərinə birləşdirmək lazımdır. Diqqət yetiriləsi məqam var. Voltmetr dövrənin gərginliyi ölçüləcək hissəsinə paralel qoşulur. Voltmetr dövrəyə qoşularkən
Diqqət etmək lazımdır ki, voltmetrin müsbət sıxacı cəryan mənbəyinin müsbət qütbü tərəfə, mənfi sıxacı isə mənfi qütbü tərəfə birləşdirsin. Əks halda voltmetr xarab ola bilər. Gərginlik termini hansı hallarda işlənir? İxtiyarı qapalı elektrik dövrəsinin xarici hissəsinin həm başlanğıcı, həm də sonu cəryan mənbəyinin qütblərinə birləşdirilir. Ona görə də müxtəlif cəryan mənbələri xarici dövrədə yaratdığı gərginlikləri ilə fərqləndirilir. Məsələn, bateriyanın gərginliyi 1,5 voltdur. Şəbəkədəki gərginlik 220 voltdur. Bundan əlavə, dövrə hissəsinə gərginlik verilmişdir. Naqillər gərginlik altındadır kimi ifadələrdən tez-tez istifadə olunur. Fizika laboratoriyalarında gərginliyi tənzimləyən cihazlardan da istifadə edilir. Belə ki, biz bugün gərginlik və onun ölçülməsindən danışdıq. Öyrəndik ki, elektrik cəryanının gücü nəinki cəryan şiddətindən, həmçinin gərginlikdən asılıdır. Elektrik dövrələrində gərginlik voltmetr adlanan cihazla ölçülür. Dərsimiz sona çatdı. Sağ olun.